Sənətin hər növü gözəldir, lakin bəziləri var ki, insanlarda təəccüb və maraq yaradır. Sanki bu iş insan əlləri ilə ərsəyə gəlməyib. Söhbət face art sənətindən gedir. Son illər sosial şəbəkələrdə bu sənətlə tez-tez qarşılaşırıq. Sürətimizin qəhrəmanı artıq illərdir ki, face art ilə məşğuldur. Uzun illərdir ki, gözəllik sayəsində çalışıram, 24 ildir. Amma bu sayənin ən gözəl tərəfi qrimdir. Qrim ruhsal bir sənət növüdür. İç dünyanızı, düşüncənizi, düşüncələrinizi insan yüzündə ifadə edirsiniz. İş icra edilən zaman diqqət edilməli olan məqamlar var. Məsələn, boyanın biri qurumamış, digərini çəkmək onların qarışmasına səbəb olur. Bəzən naxışlar birbaşa üzə, bəzən də paltarların üzərinə tətbiq olunur. Bədən və üz boyamada suyu boyalarla yanaşı, yağlı boyalardan da istifadə edilir. Onlar xüsusi fırçalarla çəkilir. Face art mütəxəssislərini həm də illüzyonist adlandırmaq olar. Onların yaratdıqları obrazlar həqiqətən də insanları təəccübləndirir. Boyama zamanı üzdə müxtəlif heyvan rəsimləri, gül, kəpənək və məşhur obrazların rəsimləri canlandırılır. Boyamanı bir neçə saat istifadə etdikdən sonra yuyaraq əvvəlki vəziyyətinizə qayıtmaq mümkündür. Elvira Səfərli, Pərvin Xəlilova, Fərid Muhammedov, Səhər Çağı.